İndi isə idman yeniliklərini təqdim edirik. Nakhçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin, o cümlədən Paralimpiya Federasiyasının büdcə təklif etdikləri yarışda 15 idmançı mübarizə aparır. Məqsəd sağlamlıq imkanları məhdud şəxslərin arasında powerlifting-in şifaətdirilməsi olub. Birincilik beynəlxalq powerlifting qaydalarına əsasən keçirilib. Yekunda təşkilatçılar tərəfindən yer tutan idmançılara diplomlar, fəklənənlərə isə fəxri fərmanlar təqdim olunub.